Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 15-i 2025-ci il. Buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək 1 ay 20 gündür doğub, 3-cü qarna doğub, 13 gündür də kələsini alıb. Bir məməsinin balası əmmək şərti ilə 3 məməsindən mal sahibinin dediyinə görə 12-13 litr süd verir. Sakit quzu kimi maldır. Mal sahibi qeyd elədi ki, kim almaq istəyirsə gəlib yerində də sağıb, yoxlayıb apara bilər. Uzaq bölgələrə də mal sahibi ilə danışsaz, malları çatdırılma var. Qiyməti 3300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdən mal sahibinin dediyinə görə birinci qarına doğub erkək balalısıdır. Yanında bir dənə super Şaron erkək balası var. Südü səhər axşam 9-10 litr. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Sakit quzu kimi maldır əziz qardaşlar. Buyurun baxın, kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. Birinci qarına gördüyünüz kimi düyədir, erkək balalı. Əmcəklər də uzundur. Mal sahibi qeyd edir ki, sakit quzu kimi maldır. Kim yəni almaq istəyirsə problemsiz maldır. Kim də almaq istəyirsə əlaqə saxlasın. Gəlsin, getsin, sağsın, yoxlasın, alsın. Uzaq bölgələrə də mal sahibi ilə danışsaz çatdırılma var. Buyurun baxın əziz qardaşlar. Birinci qarına doğub. Şaron super yanında erkək balası var. Hələ göbəyi üstündədir gördüyünüz kimi. Almaq istəyənlər əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Mal da maşallah olsun göz qabağındadır da. Əziz qardaşlar, WhatsApp-da mənə yazın, WhatsApp kanalıma da sizi qoşun. Bütün satılan heyvanlarda WhatsApp kanalında görə bilərsiniz.